ben İstanbul'a çekiyorum. Ben Şuşa ve Qarabağ'dan çocuğum arasından çekmişim. Arzum bu bir gün Şuşa'ya gitmek. İndi mən İsa bulağını çəkirəm və arzumdur ki, Şuşaya gedim. Salam, mən Sərim Abbasadı, sizi Norveçdən salamlayıram. Mən pəncərəmi açanda Norveçin təbiətini görürəm. Çox xoşuma gəlir Norveç təbiətindən. Burada ki, tırtıq hanımlar var. Mənim bu kitablarım. Burada da ki, mənim papaqlarım. Və bu xarı papaq. İndi tıxtıq hanımı çəkirəm. Burada da tıxtıq hanım çəkmişəm. Mənim kitabım da Azərbaycan dilində, bu da İngiliz və Norveç dilində, bu da Norveç dilində Qarabağın haqqında. Bu otaq sakitçilikdir, ona görə mən burada oturub rəsimlərimi çəkdirəm. Burada nasıl görə bilərsiniz? Bu içəri şəhərdədir, Tarkaman. Qobustan qaldıram. Şuşa. Və başqa çox rəsimlər.